qonaqlığı əhalinin özünü məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncamı qeyri-neft sektoru və sahibkarlıq fəaliyyətinin inkişafını daha da sürətləndirir. Yeni iş yerlərinin yaradılmasını təşviq edir. Sərəncamdan irəli gələn məsələlərin həlli ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi iş axtaranların özünü məşğulluq fəaliyyətinin təşkili istiqamətində sosial layihənin icrasına başlayıb. Şəki rayonu üzrə 28 az təminatlı ailəyə müxtəlif sahələr üzrə öz ailə bizneslərini yaratmaq üçün 104 min manatlıq zəruri mal və materiallar verilib. Müşavirədə çıxış edən Şəki rayon məşğulluq mərkəzinin direktoru Elçin Salamov həyata keçirilən sosial layihənin əhəmiyyətindən söz açıb bildirilib ki, özünə məşğulluq proqramında iştirak etmək üçün mərkəzə 38 müraciət daxil olub. Onlardan 28-i şəxsi biznesin qurulması və inkişaf etdirilməsi üzrə təlimlərə cəlb edilib. Özünə məşğulluq fəaliyyətinin həyata keçirilməsi üçün rayon üzrə təlimçilər seçilib, müvafiq təlim kurslarını başa vurduqdan sonra sertifikatla təmin olunaraq fəaliyyətə başlayıblar. Təlimləri uğurla başa vuranlardan 18-i kənd təsərrüfatı, 5-i isə xidmət sahələrini təmsil edir və seçdikləri fəaliyyət növləri üzrə lazımi avadanlıqlarla təmin olunub. Sonra mərkəzdə fəaliyyət göstərən işçi qrupu, şəbəkə ustası, bir çox yerli və beynəlxalq festival və sərgilərin iştirakçısı Hüseyn Hacı Mustafazadənin emalatxanasında olub. Sənətkarlara bir çox layihələrlə həmişə dəstəklər olub. Özünün məşğulluq layihəsi çərçivəsində 11 adda mənə yeni bir kəsici stanoqlar, böyük və kiçik ölçülü stanoqlar verilib. Yəni orada biz taxtanın kəsmək üçün istifadə edirik. Əvvəllər əlimizdə lobzik mişarı ilə işləyirdiksə, indi lentavoy adlı bir müasir bir stanoq çıxıddı. Yəni o stanoqda işləmək bizim işimizi bir neçə dəfə irəli salır. Özünə məşğulluq proqramının həyata keçirilməsində əsas məqsədin kiçik biznesin inkişaf etdirilməsi və gənclərin məşğulluğunun artırılmasından ibarət olduğunu deyən kompüter mütəxəssisi Namiq Səlimov artıq bu istiqamətdə bir sıra addımların atıldığını bildirir. Kompüter xidmətləri və mətbəə işinin təşkili kimi geniş belə bir biznes layihəm vardı. Yəni bunun üçün bir neçə kompüter, bundan əlavə mətbəə avadanlığı, ağ-qara, rəngli printerlər tələb olunurdu. Müvafiq təşkilatlara müraciət elədim. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəhbərliyi altında həmin bayaq sadaladığım avadanlıqlar mənə çatdırıldı. Sağ olsunlar, indi avadanlıqlar məndədir. İndi güman eləyirəm ki, ay ba ay, yəni mən öz fəaliyyət sahəmi daha da genişləndirəcəyəm. Ölkəmizdə qeyri-neft sektorunun inkişafını nəzərə alaraq sosial proqramda kənd təsərrüfatı istiqamətli layihələrə üstünlük verilib. Belə ki, rayon üzrə 18 belə layihə icra olunur. Gənc maldar Əsəd Seydimov ona təqdim olunan 4 baş malı yaxın illərdə çoxalacağına inanır. Mənim otlaq sahələrim, yem bazam var. Sadəcə olaraq imkanım yox idi ki, mal qara alım. Sağ olsun dövlətimiz, məşğulluq idarəsi mənim ərzəmi nəzərə alaraq mənə 4 baş ətlik heyvan verdilər. İndi gördüyünüz kimi qulluq eləyirəm, hamısına yaxşı baxıram, yəni effekti görünür. Gələcəkdə daha da artıracağam. Rayon Məşğulluq Mərkəzindən verilən məlumata əsasən bu ilin 9 ay ərzində 786 iş axtaran işlə təmin olunub. İşə düzələnlərin 165-i qadın, 170-i isə gəncdir. Hazırda mərkəzdə 3322 nəfər iş axtaran kimi qeydiyyatdadır. Hesabat dövründə 327 nəfərə işsiz statusu verilib, 54-nə isə müavinət təyin edilib. Leyla Sultanova, Rasim İslamov, Bəxtiyar Atayev, Çarçı, Şəki.